Dəyərli tədbir iştirakçıları, gözəl balalarımız, hər birinizi salamlayıram gözəl Şəkimizdə. Bugün dünəndən biz Şəki şəhərindəyik və bir neçə istedadlı balalarımızla bayaq çay fasiləsində tanış olduq yaxından. Çox xoş oldu hər birini tanımaq. Biz istedadları tanıyaq vətəndaş ictimai birliyi, qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə regionlarda istedadlı şəxslərin tanıtımı ilə bağlı tədbirlər icra edirik. Şəkidəyik, daha sonra Ucarda olacaq, Qədəbəydə olacaq. Daha sonra avqust ayında inşallah Bakıda bir müsabiqəmiz olacaq və yekun olaraq mükafatlandırma konsert tədbirimiz olacaq avqustda. Və inanıram ki, Şəkidən də gözəl istedadlı balalarımızı tanıyacaq və Bakıya dəvət edəcəyik. Əziz balalar, mən bilirəm ki, hər biriniz çox istedadlısınız və Şəkidə çox gözəl musiqi məktəbi, folklor evi, gözəl dəyərli müəllimlərimiz var, sizin üzərinizdə çox böyük əməyi var. Və mən sizə əminliklə deyə bilərəm ki, Azərbaycan xalqının çox istedadlı balaları var və dövlətimiz hər zaman istedadlı balalarımızın arxasındadır. Onlara dayaq və dəstəkdir. Biz də təşkilat olaraq dövlətimizin gənclər siyasətini layiqincə davam etdirməyə çalışırıq. Bu məqsədlə də yalnız Bakıda deyil, regionlarımızda da səfər edərək regionlarımızdan istedadlı balalarımızı tanımağa və tanıtmağa çalışırıq. Artıq bir neçə regionda olmuşuq illərdir ki, təşkilatımızın 700-ə yaxın istedadlı üzvü var. Təşkilatımızın fəxri üzvləri, dəyərli millət vəkillərimiz var, ziyalılarımız var. Hər biri istedadlı balalarımızı izləyirlər. Yəni, bugün özləri burada olmasa da bizim çəkilişimizi izləyəcəklər. Hər birimizin çıxışını ayrı-ayrılıqda izləyəcəklər və dəyərləndirəcəklər. Və qeyd edeyim ki, yalnız biz bugün bura gəldik, hər şey bitdi, bir neçə nəfər qalib oldu və digərləri diqqətimizdən qaldı, belə deyil. Hər biriniz də onlayn şəkildə ünsiyyətdə ola bilərik. İstədiyiniz vaxt Bakıda bizim ofisimiz var. Yolunuz Bakıya düşərsə, ofisimizdə qonaq ola bilərsiniz. Sizin haqqınızda reportajlar hazırlaya bilərik, mətbuatda işıqlandıra bilərik. Onlayn müsabiqələrinizə qoşula bilərsiniz, orada qalib ola bilərsiniz, diplomlarınızı onlayn şəkildə yönəldə bilərik sizə. Hətta ən uzaq regionlarımızda, rayonlarımızda, bu yaxınlarda Qubarayın Xınalıq kəndindən bizim onlayn müsabiqəyə qoşulan balalarımız oldu, qaliblərimiz oldu. Yəni, bildirmək istəyirəm ki, bugün burada hər şey bitməyəcək, əksinə bir başlanğıc olacaq. Çox istərdim ki, müəllimlərinizlə və sizlə davamlı əməkdaşlıq edək. Hər birinizə uğurlar arzulayıram, tezliklə Bakıda görüşmək ümidilə. Harbi.